Bir ovuz torpağa ruh üfrülən Adəm mənəm. Nə var aləmdə vücud əksi olan cəm mənəm. Hələ zərr aləmi əhd eyləyən, ehkam tanıyan, bədənimdən önə can sahibi əqdəm mənəm. O zaman əhsəni xaliq deyib insana xuda, özün öymüş bu sözün mənası ol dəm mənəm. Mənə öyrətdi bütün adları bilmirdi mələk. Demək ərşindəki çox sirrinə məhrəm mənəm. İki ox mənzili yalnız məni mehman edib. Ən əziz məclisə xas sevdiyi həmdəm mənəm. O qədər göydə cisimlər dolanır, qətrə su yox. Nəyə xatir olub ehsan yerə zəmzəm mənəm. Arayır təfsirin alim tapa Quranda dəlil, mütəşabih həmi mənsux ilə möhkəm mənəm. Tək ağıl neməti fövqündə durar kainatın, ağılın əsli Muhammed, yəni xatəm mənəm. Əgər Allahdan uzaq məşhədi olsan, demə ki, bütün aləmlərə zinət olan Adəm mənəm.